Salam izləyicilərim, başatmış olduğum Şəhadət Şərbətində Adan Şəhidlər layihəsinin bu buraxılışında mən Vətən müharibəsinin ilk şəhidlərindən biri, qısası şəhid olduğu dəqiqələrdə də alınan şəhid pilot mayor Qasımov Abbas Rızaoğlu haqqında danışmaq istəyirəm. Abbas Qasımov 17 mart 1986-cı ildə Masis rayonunun, yəni Zəngibasar rayonunun Həhəmabad kəndində dünya göz açmışdır. 6 yaşında atasını itirən Abbas Qasımov ailəsi ilə birgə 1988-ci ildə həmin ilin noyabr ayında erməni vandallarının təzyiqi ilə öz doğma rayonundan deportasiya edilmişdir və Binəqədi rayonunda məskunlaşmışdır. Orta təhsilini 1993-2003-cü illərdə Binəqədi rayon İskəndərov adına 157 nömrə tam orta məktəbində alan Abbas, ayrı təhsilini 2003-2007-ci illərdə Milli Təhlükəsizlik Nazirliyinin Heydər Əliyev adına akademiyasında almışdır. Ayrı təhsilini aldıqdan sonra hərbi vəzifəsinə başlamışdır. Abbas Qasımov hərbi xidmət müddətində qüsursuz xidmətinə görə bir neçə medallarla təltif olunmuşdur. İlk medalını 2008-ci ildə alan Abbas Qasımov son medalını şəhid olduğundan 3 ay əvvəl almışdır. Fərhət qoşunlarının mayoru olan hərbi pilot Abbas Qasımov 2020-ci il sentyabrın 27-sindən başlanan vətən müharibəsində iştirak eləmişdir. Füzulinin azadlığı uğrunda gedən döyüşlərdə 27 sentyabr 2020-ci ildə qəhrəmancasına şəhidlik sirvəsinə yüksələn Abbas Qasımovun nəşi 2-ci fəxri xiyabanda torpağa tapşırılmışdır. Cənab Prezident İlham Əliyevin sərəncamı ilə Abbas Qasımov şəhidliyindən sonra Vətən uğrunda medalı, 3-cü dərəcəli Vətənə xidmətə görə ordeni və Qubadlının azad olunmasına görə medalı ilə təltif olunmuşdur. Allah bütün şəhidlərə rəhmət eləsin.